Qızlar, sonra pikəni də göstərim. Hə, qızlar baxın, bu dəstimizə, bax bu. Bu dəstimizə belə uyğun pikəmiz də var. Görürsünüzmü? Burada bu pikədir, bu da prasinin yastıq üstü. Prasini keçirirsiniz, yastıq uzun keçirirsiniz. Üzərinə bax belə bir pikə alırsınız. Görürsünüz rəngi uyur qızlar. Dəst şəklində olur 85 manata qızlar. Amma ayrı-ayrı da ala bilərsiniz. Bax bunun rəngi gör necə gözəl uyur buna. Baxın nənə. Burada var. Qızlar bu özü 89 39 manatdır. 89 nə idi? Bu özü 39 manatdır. Qızlar bu pikələr isə taxtı 48 manatdır. İkisini bir yerdə aldıqda dəyərli xanımlar olacaq 85 manatdan endirilmiş qiymətlə alırsınız. Amma ayrı-ayrı da ala bilərsiniz əlbəttə. Pikənin razmeri qızlar, pikənin təki də var, taxta. Bax bu götürdüyüm 1.70-in işi 40-ıdır. Yəni tək nəfərli idi. Qiyməti 42 manatdır. Qızlar amma böyük də var. Hamısının böyüyü var, təki var yəni. Bunun böyük razmeri olacaq qızlar 2.20, 2.40 və hə, qiyməti də 48 manata. Bax bu